Haber verdiğimiz kimi Şeyma Subaşı'nın adı Zaliye yazdığı adın salam. Ne vaxt görüşə bilərik? Tarixlər barədə danışmalıyıq. Miami oteli və pulla bağlı başqa bir şey danışacağım. Mesajı aparacının qonaq olduğu verilişdə ekranda göstərilib. Yazdığı mesajda onun adından pul tələb etməsi sosial şəbəkələrdə böyük müzakirələrə səbəb olub. Şeyma bu barədə YouTube kanalında yayımlanan videoda geniş açıqlama verir. Sonunda ölüm yoxdur. Nə edə bilərik? Onsuz da absurd mesaj yazmamışdım ki, adınla davam edən diyaloqumuz var və onunla hər şeyi danışa bilərik. Maddi, mənəvi. Melissa və mənimlə bağlı. New York'a, oradan Miami'ya getməyə hazırlaşıram. Miami'ya getdiyim zaman Melissa'nın tətili olacaq. O da yanıma gələcək. Azun da Melissa'nı alıb Dominika aparacaq. Oradan da Miami'ya göndərəcək. Miami'də artıq oteldə qalıram. Təbii ki, xərcləri Azun ödəyəcək. Onun razılığını almışdım. Sadəcə tarixləri danışmalı idik. Kafeyə gəldikdə ortaqlığı işlədirik. Mənimlə bağlı bir dənə də olsa yaxşı rəy yoxdur. Şeyma bərabərdir pul və aliment. Azunla bir saata yaxın danışdıq. Problemləri keçmiş həyat yoldaşımla sivil qaydada danışıb həll edirəm. Siz isə istədiyinizi yaza bilərsiniz. Canınız sağ olsun.